Qadın kişiyə heç vaxt nəyi deməz? Sən kimsən? Kimsənisən? Qadın onu kişiyə yəni deyirsə əgər, deməli o öz kişisində, öz ailə başçısında, öz qardaşında, öz atasında, öz oğlunda yəni kimsə görmür. Dəfələrlə zənglər gəlib ki, mənə qardaş necəsən, səni narahat edən həci filan kəsdi. Nə lazımdır? Heç bir problem, pul problem deyil. Xoş gördük. Xoş gördük. Elvin Mərdanov kimdir? Elvin Mərdanov şoumen aparıcı, sadə insan. Necə keçib uşaqlığınız? Uşaqlığımı əslində iki hissə bölürəm. Rusiyada doğulub boya başa çatdığım və Azərbaycana köçdüyüm dönəm. Kasıbçılıqla böyümüşük, amma o kasıbçılıq ailə dolğun olanda hiss olunmur. Lakin ailədən bir nəfər vəfat eləyəndə, dünyasını dəyişəndə və bu ailə başçısı atan olanda bu çox çətin olur. Atanızın yoxluğunda hansı çətinliklərə sinə gərdi Elvin? Mən küçədə böyümüşəm. Amma küçədə böyüyüb küçə uşağı olmamışam. Küçədə böyüyüb cəmiyyət üçün bugün bizi milyonlarla insanlar izləyəcək. O insanların qarşısında bir fikir yarada biləcək, fikir lideri ola biləcək, fikir yürüdə biləcək bir insan böyümüşəm. Bəxtim o yerdə gətirib ki, mən ailələrin ən xoş günlərində, ən gözəl günlərində məhz aparıcı kimi fəaliyyətimi başlamışam. Əziz və hörmətli dostlar, xanımlar və cənablar, uşaqlar, ən həyəcanlı an bu andır. Bu günləri bizim vətən uğrunda döyüşən mobil qardaşımızın, qazi qardaşımızın toyundayıq. Asan bir iş deyil aparıcı olmaq. Gecə gündüz radioya qulaq asırdım. Sonradan Tofiq Həsənsoy var. Chat Time verilişi var idi, INSGM-də. Onların verilişində daimi qonağı, daimi dinləyici idim və efirə qoşulurdum. Və səs tembrim bir balaca aşağı tonlarda olduğu üçün artıq mövzu qalırdı bir kənarda. Mənim mövzuya fikrim, mənim səsim olurdu bir mövzu ətrafında fikir mübadilələr aparılırdı. Sonradan həmin o Tofiq Həsənsoyun Chat Time verilişinin partiləri təşkil olurdu və partilərin birincisini də, birini deyilə mən təşkil edim və mən aparıcılıq eləməyə başladım. Amma paralel olaraq mən şəhərdə o vaxtı çox məşhurlaşan mafiya oyunu da aparırdım. Oradan paralel olaraq başqa işlərə məşğul olmuşam. Telefon dükkanında satıcı işləmişəm, fotoateliyədə şəkil çəkdirən çıxardan işləmişəm və palatka toylarında şəkil çəkmişəm. Amma Elvin, gəlin belə də etiraf eləyək də, yəni sizin şoumen olmağınız elə bir illərə təsadüf edilir ki, orada Loru dildə deyəcəm, əjdahalar və siz onların içindəsiniz. Bu, Murad Dadaşov idi bir nömrəli və digər. Açıq etiraf edeyim, günün bugünü də, o dövrlərdə də Murad Dadaşov adı çəkiləndə Murad Dadaşov bir dünyadır. Murad Dadaşov tamam başqadır, bir şovmen kimi. Bu, başqa bir dünyadır. Və başqaları. Amma sizi oxşadılar, ha, Murad Dadaşov? Mən bunu hər yerdə açıq etiraf eləmişəm və hətta mənə qismət olub, mən Murad Dadaşovun rəhbərliyi altında Xəzər televiziyasının səhər mərkəzi verilişinin aparıcısı olmuşam və bunu dəfələrlə etiraf eləmişəm. Və burada da biz televiziyadan biraz fərqli, standart televiziyadan fərqli bir formatdayıq biz bu verilişdə və burada rahat danışa bilirəm bu barədə ki, Murad Dadaşov mənim həyatda ideal və bir məqsəd ki, o səviyyəsində olan bir adamdır. Və sonda niyə o veriliş yarımçıq oldu? Siz olmadınız. O veriliş mən olmadım o veriliş. Bəli, o verilişdə mən, bilirsiniz. Amma siz elə bil ki, televiziyada çox işləmirsiniz. Mən sizi çox görməmişəm. Elvin Mərdanov TV üçün deyil. Aha, niyə? TV üçün deyil. Elvin Mərdanov daim həyatının hər bir anında müstəqil üzən, sərbəst gəzən, sərbəst danışan bir insan olub. Və bu insanın biz bir çərçivəyə... Amma televiziyada da sərbəstlik var axı. Var, yetəri qədər sərbəstlik var. Amma orada müəyyən qaydalar var. Qaydalar da standart qaydalardır. Siz təsəvvür edin, mən 14 ildə aparıcılıq fəaliyyət, peşəkar aparıcılıqdan söhbət gedirsə əgər, məşğulam. O boyda böyük bir adlar gəlib deyib ki, niyə məsləhət görürsən? Amma burada mən gəlirəm və mən bunu başa düşürəm ki, mən bunu eləməliyəm, borcluyam bunu eləməyə. Mütaliə eləməmişəm, məktəbi düzəməlli qutarmamışam. Bu adam mənə kömək eləmək istəyir ki, mən tamamilə batmayım efirdə, amma mən onun dediyini tam anlaya bilmirəm. Və bu nəticədə gəlir çıxardır məni bir balaca çətin vəziyyətə. Elvin, toy monopoliyasından biraz danışaq. Baxın, bu günləri bizim top müğənnilərimiz, söhbət toy industriyasına gedirik. Ola bilsin ki, mən elə bir ad çəkərəm ki, istəyir ki, o kimdir? O toya gedir.
Ama Toyo'da lider yani. Partlayış bir, fantastik bir kıymetlere gelir ve insanlar tarafından sevilir. Mesela bugün Elvin'in toy olacak. Hı-hı. Elvin müracaat edilir həmin adama. Hı-hı. Ki kardeş benim toyumdur. Gel sen toy oxu. Adam deyir ki, eşi, Gülnare aparıcı neyin istedin axı onu? Mən özüm aparıram da. Ne problem var ki? Bir 2000-3000 verirsen ona. Mənə ver de. Mənə vermə. Mən pulsuz iştirak edirim. Onsuz da orada danışaram da. Elvin, bu hamımızın başına gəlir. Məsələn, sevmədiyimiz bir sənətçi hı-hı. eyni səhnəni bölüşürsən. Oo, ne gözəl hisslərdir o. O efirdə də bir də görürsünüz ki, sevmədiyim bir qonaqdır. Məcbursan ondan o veriliş aparmalısan, məcbursan, başqa yolu yoxdur. İndi sizdə də toyda sevmədiyiniz biri gəlir sizin qarşınıza, deyirlər ki, bu da oxuyacaq, ha, bunu da təqdim eləyərsən. Təmtərağla təqdim eləyirsiniz onu, yoxsa... Bu hadisə mənim canlı yayımda baş verib, Xəzər televiziyasından veriliş aparanda heç sevmədiyim bir insan və hətta aha. çox küslü olduğum bir insan orada iştirak eləyib. Bilmirəm, bəlkə efir təcrübəm olmadığı üçün, ümumilikdə efir təcrübəm, canlı yayım təcrübəm az olduğu üçün hı-hı. orada görünürdü. Hı-hı. Görünürdü ki, mənim ondan münasibətim yaxşı deyil. Üzə vurdunuz, yani, belə deyək. Ah, mən özüm sonradan baxdım, dedim, sən ne inirsən? Niyə belə inirsən? Sənin millətin, xalqın adiyyəti yox deyil, sənin onun içərdənə baş verib səndən. Amma toyda mən onu bacarıram. Məsəl ki, bu yaxınlarda bir xanım ifaçıdır, adını hı-hı. çəkməyəcəm. Özü götürəcək üstünü, özü biləcək ondan gedir söhbət. Mən niyə pis təqdim elədim? Mən səndən yaxşı təqdimat gözləyirdim. Axı mən necə səni təqdim eləyim? Mən klassik aparıcılığın tərəfdarıyam. Ki adama iki necə təqdim edirsiniz? İndi düşünün ki mən indi həmin o müğənniyəm. Necə təqdim eləyirsiniz? Fəxrad verilibmi? Deyək ki verilib. Yalanla deyək verilib. Məsələ, Azərbaycan Respublikasının əməkdar artisti Gülnarə Aydın qarşılayın. Bitdi getdi. Şey deyir. Və yaxud da ki misal üçün Nəsim İbrahimov aha. Qarabağın səsi, Leyli aha. və Məcnunun yəni, çox gözəl səslənir. Azərbaycan Respublikasının xalq artisti Mənsum İbrahim. Bitti, getdi. Aha. Mənim dostum, illərin sənətkarı, peşəkar qardaşım, flankəsi flankəsi seçir. Amma sanki elə bir, bax o dediyiniz vardı, mənim dostum. O elə bir sanki ucuzlaşdırır ey onu. Yox, valla, inanın, xoşuma gəlmə. Ucuzlaş, çox ucuzlaşdırır. Yəni, mən nədən sonra inkişaf edirəm? Aha. Müştərilərin feedback deyirlər də geri dönüşündən sonra. Şov biznesdə iki yüzlülər yetərincə var. Həyatda da var. Amma şov biznesdə daha çoxdur da. Daha çox biruzə verilir. Onlar, çünki daha çox açıq ha, artıq bilinir. Hətta mən bir tədbirdə görmüşdüm. Bir-birlərini qucaqladılar. Onun üzü bura, bunun üzü bu birisi tərəfə və bir-birlərini də bir belə deyirlər. Yəni bunları görmüşəm. Yəqin ki o tədbirdəkilər bildi kimlə gedir söhbət. Amma hardasa onlarda da belə bir toyda mən birinci oxuyum, mən o məni gözləsin. Onun da bir davası var o. Gülnarə xanım, o barədə o dava deyil. Pərdə arxası davalar. O dava deyil, o ciddi şəkildə bir necəsə çaxnaşmadır o. Hətta belə olur ha. O görür ki gözünün başında partlayır. Yox, o görür ki gözləyir. Daha çox oxumağa başlayır. Limiti keçir. Məsələn, yarım saatlıqdırsa, biraz da 50 dəqiqədə. Nə yaxşı bunlara fikir vermişsiniz? Nə yaxşı bunlara fikir vermişsiniz? Bu ən böyük problemdir. Toyun ən gözəl vaxtı 9-10-un yarısıdır. Onun yarısı ona qalmışdan da aş verilir. Bu standart bir şeydir ki, o yemək məsələlərində. Aparıcı ilə birlikdə planlaşdırmasan, o toylarda problem yoxdur. Hamı vaxtı-vaxtında gəlir, heç kim vaxtına girmir. Yox, əgər bu plansız şəkildə olan toydursa, həmin o mən, qardaş, neyin sənim aparıcını, mən özüm aparıram deyən müğənninin toyunda olursa, bu problem yaranacaq. Adam gəlir, mən tələsirəm, mən adını çəkmək istəmirəm, bir nəfər var, bilinmir bu adam rəqqasdır, bu adam musiqiçidir, bu adam müğənnidir, bu adam nədir. Mən gedməliyəm, qurban olum, bir dənə xahiş edirəm, mən tələsirəm, mənə bir dənə vaxt ver. Girdi, dedim, əziz qardaşım, sənə qurban olum, sənin başına dönüm. Vallah aş verməliyəm, yox, rəqqas foyda göz, 10 nəfər rəqqasdır. Adamlar da qiymətini nisbi aşağı edirlər ki, gün ərzində 5 yerə gedəcəklər, 5 yerdən toplam yaxşı qiymət çıxarır. Mən bir yerdəyəm. İndi verəcəyim sual bilməm, bəlkə də bəzilərinin xətrinə də deyə bilər, amma əqidəsi olan insanlardan söhbət getmir. Təbii ki, dindar, təmiz o dindar adamlardan söhbət getmir, söhbət həcilərdən gedir. Hansı ki, belə deyək, çox ucuzlaşdırdılar. Bu show business, show biznesdəki olanlar ucuzlaşdırdı.
Və belə bir həcisi varsa, kliplər də onundur, rejissor, ən bahalı rejissorlar da onundur, hətta toy da onundur. Və bundan əlavə, bəzi aparıcılar var, xanım aparıcılar. Və o, bəzi həcilər də o toyda iştirak edirlər. Və onlar da həmin o xanım aparıcıya telefon nömrəsi göndərirlər. Bəzən telefonun özünü göndərirlər. Bəzən, hə, telefonu göndərirlər. Yəni, demək istəyirəm ki, bunlarla rastlaşmışsınız da. Dəfələrlə. Dəfələrlə zənglər gəlib ki, mənə, qardaş necəsin, səni narahat edən həci filan kəsdi. Hə, bizim bir, mənim bir dostum var. Gör, nə inirsən. Məclis özündən aparır, nə lazımdır. Heç bir problem, pul problem deyil. Həci mövzusunda bu həcilər, bəziləri, söhbət çox-çox bəzilərindən gedir. Təbii ki, yəni sonra onu başqa cür anlamasınlar deyə deyil. Bəxt o yerdə gətirib ki, adam həcidir. Valla, bəxti o yerdə gətirib ki, adam həcidir. Və həcə gedib gələndən sonra özlərinə bunu şirinlik kimi götürürlər, mənə həci filan kəs deyin. Bir daha axşamınız xeyir olsun. Bir daha hamınızı salamlayırıq bu möhtəşəm səhnədən. Nəyi dəyişmək istərdiniz toylarda? Toylarda, Günar xanım, nəyi dəyişə bilmişəm, sonra dəyişmişəm. Müğənni mənə lağ eləyirdi. Səsçi mənə lağ eləyirdi. Mən meydançıya 1 saat, 3 saat, 2 saat tez gedəndə, gedib orada sound check, yəni mikrofonu yoxlayanda. Mənim bir məşhur bir sözüm var. Sound check, promo test, promo sound check test. Mən bunu eləyim, mənə lağ eləyirdilər. Kənara şey... Buna bax, bir avırçıl. İndi özləri 2 saat tez gəlirlər tədbirə. Yəqin ki, yanınıza gəlməz sizin də. Müsahibələr alınırdı. Alınırdı, hə. Toylarda masalara yaxınlaşıb, gəlinən bəylə bağlı arzularını istəyən var idi, təbrikləri istəyən. Bunu normal fasona, normal vəziyyətə mən gətirmişəm. İlk dəfə Azərbaycanda, həm toyda, həm tədbirdə Azərbaycanın ən böyük selfisini mən çəkmişəm. Bax, Azərbaycanda neçə nəfər var şoumenlər? Azərbaycanda şovmen çox. Ən güclü, yox, ən güclüsünü. Açıq, sən açıq rahatlıqla deyim. Deyin ki, bundan başqa yoxdur da, görmürəm də. Deyə bilmirəm, bax, ona indi şovmen. O şovmen deyil, o artıq şirkət rəhbəridir, o artıq direktor vəzifəsindədir. Murad Dadaş, o artıq, yəni o şovmen deyil, o artıq ciddi bir... Amma bir iz qoydu da, kimi. Yəni bir iz Azərbaycan, qoydu bu arada. Azərbaycan ölkə miqyasından da kənarda... Dünya səviyyəsində, çünki əsim çempionları deyə bu adamlar. Yəni, Murad Dadaşov və Flying Farnes Bakıven teatrının həmin o ərəfədəki iştirak edən onlar. Hamısı... Çox sevirik onu, buradan da salamlayırıq. Rəhd olsun, salamlarımı göndərəm. Hamısını. And olsun Allaha, kimliyindən asılı olmayaraq, həmin o dövrlərdə işte, 15 dəqiqə onlarla söhbət, onlar ən güclü life coachlar. Ən güclü həyat müəllimidirlər. 15 dəqiqə onlarla söhbət, yarım saat onlarla, 20 dəqiqə onlarla söhbət və beynin bir ay düz işləməyə başlayır. Toyda ən çox sevdiyiniz o hissə, hansı hissədir? Valideynlərin təbii ki. Aha. Allah, necə sevdim, necə... Çünki mən atasız böyümüşəm, mənim atam toyunda mənim iştirak eləyə bilməyib. Və atam bizə çox bağlıydı. Atam bizlə nəfəs alırdı, atam bizlə yaşayırdı. Və mən valideyn hər dəfə təbrik eləyəndə inanın Allaha, elə olur ki, mən də kövrəlirəm. Mən də keçirəm kənara və ağlamağa başlayıram. Atam dünyasını dəyişəndə atamın cəmiyyət üçün nə qədər vacib bir insan olmağını bilməmişəm. Evdə atamdır da, atadır da. İndi mənə kimsə deyəndə ki, atadır, deyirəm, bir dəqiqə dayan. Allahına oturdur, dua elə ki, atan var. Əziz və hörmətli qonaqlar, mən böyük şərəf hissiylə bu ali və uca səhnəyə bizim çox hörmətli valideynlərimizi dəvət etmək istəyirəm. Kişi ailədə necə olmalıdır? Mən belə başa düşürəm ki, bizdə, bilirsiniz, ruslarda bir söz var, deyirlər ki, net seriozlıq müşin, yəs pətəyəşi pəkazət səbəm seriozlıqı. Ciddi bir kişi yoxdur, özünə ciddi göstərmək kimi istəyən kişilər var. Bizdə o çoxdur və o bəzən yaxşı alınmır. Özünə ciddi bir kişi, olmaz, nədən qətiyyən. Nə vaxt ki, o adam elə ciddi qətiyyən deyiksə, bilin ki, orada nəsə problem var. Nədir problem sizcə? Problem onun sözünü eşitməməkləridir. Nə vaxt ki, adam deyir, şortla bazara gedərlər, bilin ki, o adamın ətrafında şortla bazara gedib və bu o kişi ona ehtirazını bildirir. Onda belə çıxır ki, ən əxlaqsız bir insan ciddi bir paltar geyinsin və sən onu ciddi qəbul elə. Əxlaqsız insan, yenə də bax, inandırım sizə səmiyyətmə ki, heç kimi qınamaram. Həyatı boyu heç kimdən işim yoxdur. Öz seçimi də özü bilər. Təbiətin nədirsə, deməli, bəxtin də elədir. Əcəlin də, qismətin də belədir. Sən ha özünü çalış, ciddi bir kişi kimi göstər. Əgər bu qabında yoxdursa, bu süynilik görünür.
Və bu sünnilik görünüb səni artıq yalançı kimi hiss eləyirlər. Qeyri ciddi bir insan kimisə və sənin sözün heç bir ciddiyə alınmır. Əgər sən qısa geyinirsən, açıq saçıq geyinirsənsə, bu sənin xasiyyətindir demək deyil. Bəzi halda ola bilər xasiyyətindir, amma bu o demək deyil. Peşmansan bir kommentari yazmağa, bir şərh bildirməyə. Çünki hücum eləyirlər. Əsasən də çoxluğu xanımlardır. Oğlana nə var? Oğlanla danışırsan, mövzunu bitirsən, xanıma söz demək olmur. Xanımlar çox agresiv olub. Çox agresiv olublar. Nədən irəli gəlir bu kişilərdən? Niyə biz agresiv edirsiniz? Ən böyük səhv kişilərdədir. Qadını sevməmək mi olar? Qadın anadır da, hər nə işlə məşğul olur, özü bilər. Nəticədə o da ana olacaq. İndi mən siz istisna halları danışmıram da, indi deyəcək, yazacaqlar. Yazacaqlar ki, bəs anasını 4 dənə uşağa gedib uşaqlı evinə atan və o da anadır da. Və yaxud da ki, hər gecə 3 nəfərlə, 2 nəfərlə görüşən o da anadır da. O onun öz işidir. Biz başlayırıq, çox vədlər veririk. Vədlərin yarısını yerinə yetirmirik, çoxsunu yerinə yetirmirik. Nəticədə də nə olur? Nəticədə də qadın agresivləşir. Bizə qarşı olur pis bir niyyətdə, fikirdə. Yenə də deyirəm, söhbət hamıya aid deyil, söhbət bəzilərinə. Qadın kişiyə heç vaxt nəyi deməz? Sən kimsən? Kimsənisən? Kim, mənim üçün qadın onu kişiyə yəni deyirsə əgər, deməli o öz kişisində, öz ailə başçısında, öz qardaşında, öz atasında, öz oğlunda yəni kimsə görmür. Və mən o sözü sosial saytlarda paylaşılanda, qadınlar qışqıra-qışqıra o sözü deyəndə çox qıcıqlanıram. Məsəl üçün, toy aparmışam, xoşuna gəlməyib qızın anasının, amma qız məni görəndə yoldaşınla bir yerdə Elvin bəy, çox sağ olun bizə, yarı qiymətə gəldiniz, Allah sizdən razı olsun, hörmətinizə çox sağ olun. Anası dedi ki, anası sonradan bir böyük bir mətin yazdısa, heç siz kimsiz axı? Axı, o söz məni parçaladı ki, sən kimsən? Kimsən sualda mən cavab verə bilirəm. Mən ailə başçısıyam, mən atayam, mən oğulam. Şükürlər olsun ki, mən o qazandım da o mövzunu ki, xalqın uşağına bax, o xalqın uşağı mən oldum. Bugün mənim anama rahat deyə bilirlər ki, halal olsun sənin oğluna, gör atası öləndən sonra nələr elədi.